Amaliya xanım, niyə ətrafındakı insanlar həmişə qeybət edir? Qeybət etməyin əsasları çoxdur. Bir qrup insanlar qeybət edir bekarçılıqdan və elə hiss edir ki, mən qeybət etsəm özünü belə sanki məşğul hiss eləyir. Bir yerə yığışırlar, dar düşüncə, az düşünənlər və adətən qeybəti kimə qarşı eləyirlər? Onlardan yaxşı olan insanlara qarşı. Və əgər sənin haqqında qeybət eləyirlərsə, sənin haqqında danışırlarsa, deməli sən aktualsan, trenddəsən. Baxın, böyük bir müəssisədə heç görübsünüz xadimədən, qapçıdan qeybət olunsun. Adətən qeybət ən çox olunur onlardan yaxşı olan insanlar haqqında. Yəni bu bir növ həsəd hissidir. Kimə həsəd aparırlar, kimə paxıllıq eləyirlər. Sonra bir qrup insanlar qeybət edərək onlar sanki özünü təsdiqləyirlər onunla. Psixologiyada ona deyirlər kompensasiya. Bax, kəs pisdir, mən ondan yaxşıyam. Ondan yaxşı olmaq əlamətlərini tapmır, amma kimisə pisləyəndə artıq özünü yaxşı hiss eləmiş olur. Sonra qeybət eləyir öz güvəni artırmaq üçün. Qeybət eləyir tək qalmamaq üçün, bax, özünə bənzər insanlar və qeybət eləmək axır ən rahat işdir. Burada beyin işlətmək lazım deyil, burada elm lazım deyil, burada sadəcə dilini işə salır və gözünü açır. Bu bir də nədən? Ailədən, tərbiyədən, mövqeydən asılıdır. Gözünü açıb uşaq görür ki, hamı qeybət eləyir. Bu elə bilir ki, bu normal bir şeydir. Yaxud hamı söyüş söyür. O, yəni onun ailəsində bu normal bir haldırsa, o da onu normal olaraq qəbul edir və dərk onu etmədən, dərk olunmadan, yaxud gənclər, bir qrup gənclərin içinə düşür, görür ki, orada hamısı pis söz işlədir, ya hamısı qeybət edir, deyir, şuurun da, şuur altının da şuuru yoxdur. O başa düşür ki, deməli, bu yaxşı bir işdir, mən də bunu eləyim. Utanır, utancaqdır. Amma bax, söyüncül olanda, kimisə belə müzakirə eləyəndə, onda mən güclü oldum, onda mən vacib oldum, onda hamısı mənim ətrafıma yığıldı. Amma öz güvəni olan, artıq onun yaxşı olmağına, savadlı, ağıllı, gözəl olmağına təsdiq edici amillərin vacib olması lazım olmayanda onun heç yadına düşmür ki, mən özümü təsdiqləyim, amandır məni tanıyın, amandır məni görün. Xeyr, eyni şeyi də geyimlə eləyirlər, bərbəzəklə eləyirlər. Bunların hamısının sətir altısı diqqət mərkəzində olmaq, dəyərli olmaq, vacib olmaq arzusudur. İnsan qəlbinin ən böyük arzularından biridir. Çünki insanın tələbatları var. O tələbatlar ödənilir, amma bir tələbat, vacib olmaq tələbatını hər zaman insan ödəyə bilmir. Hətta vacib olmaq üçün insanlar dəlixanaya düşürlər. Dəlixanada fikir versəz, imperatorlar palatası, prokurorlar palatası, milyonerlər palatası, o dəli olmağa razıdır, amma sanki o vacib olsun, sayılsın. Qeybət də elə bir variantdır özünü vacib saymaq üçün. Qeybətin insanlara nə kimi təsirləri var? Qeybət belədir ki, ümumiyyətcə həyatda baş verən hər hadisənin iki başı var. Bir tərəf, bir tərəfli, bir mənalı bunu qəbul etmək olmaz. Niyə bir mənalı qəbul etmək olmaz? Qeybət eyni zamanda qeybət eləyən insanın özünə ziyan gətirə bilər və kimin haqqında danışır, loru dildə, el arasında deyirlər ki, mənə cadu eləyirlər. Cadu nədir? Mənfi enerjinin ötürülməsi. Dində də Məhəmməd Peyğəmbər də deyib, göz dəymə adında bir şey var. Yəni, gözdə selin şüaları var. O, mənfi enerjinin ötürülməsi. Hətta belə bir misal var, deyir, nə qədər ağılsız olmaq lazımdır ki,
özünü ağıllı göstərmək və nə qədər ağıllı olmaq lazımdır ki, özünü ağılsız göstərmək. Bu bir növ müdafiə mexanizmidir. Və əgər insan diqqət mərkəzindədirsə, əgər onun haqqında o həsəd hissi yaradıbsa, o paxıllıq insanlarda yaradıbsa, təbii ki, bu qeybət başlanır və mən dediyim kimi, qeybət eləyən insan həm ona ötürə bilir, eyni zamanda da şuursuzluq, bizim bədənimiz sudan ibarətdir dedim, bədəndə proqramlaşır, beyin başa düşmür ki, sən bunu kiməsə dedin, yoxsa özünə dedin. Qarğış da elədi, nə layiq söz də elədi, o hamısı energetik olaraq sənin bədənində qalır və sənə ziyan gətirir. Ona görə bacarırsınızsa, çalışın beyninizi pozitivə yükləmək və 4 dənə, 5 dənə sevmədiyiniz adama yaxşı şeylər göndərin. Çünki biz bilirik ki, kainatın çoxalıb geri qayıtmaq qanunu işə düşür. O çoxalıb sənə 1000 qat qayıdacaq. Bağışlayıb o insanları buraxın və o insanların ünvanına yaxşı sözlər deyin. Düşünün ki, o sözlər hamısı sizə qayıdır. Buna görə qeybət edərək də gərək düşünək. Bir də bəzi insanlar qeybət edəndə sanki asudəsini, boş vaxtını, natamamlığını, tənhalığını onunla doldurmaq istəyirlər. Bir də vərdişə keçir. Ən pis şey də vərdişdir. Vərdişi yaratmaq da çətindir, qırmaq da çətindir. Xüsusən də asılıdır insanın psixikasından. Elə adam var ki, vərdişi tez götürür. 3 nəfərin yanında oturdu, onların nitqini təkrarlayır, onların davranışını, hərəkətlərini. Elə adam var, çox gec götürür. Götürdü, buraxmır. Amma təhlükəli olur, bax o tez götürən insanlar üçün. Buna görə ətrafınızda qeybət eləyən insanlar varsa, qeybətə meyilli insanlar varsa, onlardan uzaq durun, onlardan qaçın.